Ramana qəsəbəsində torpaq satışını təqdim edirəm. Sabunçu rayon Ramana qəsəbəsi. Savxoz Ramanı deyilən ərazidə yerləşir. 163 nömrəli marşrutla torpaq sahəsinin arası ən uzağı 800 metr məsafədir. 296 saylı məktəbə isə piyada demək olar ki, 2-3 dəqiqəlik məsafədir ki, bu da ən uzağı 300-400 metr məsafədə yerləşmə deməkdir. Əhatə sıx məskunlaşmış bir ərazidir və ən üstün cəhəti sahibinin həyətindən satışdır. Sənədi qanuni mülkiyyət kupçasıdır. İnşallah ki, hər kim alarsa Allah xeyrini versin. İdeal yerləşmə yeri var. Diqqət edin, zəhmət olmasa, yeni tikili evlərin sıx məskunlaşdığı bir ərazidir. Qaz, işıq, su xətləri hamısı yaxınlıqda yerləşir. Hissə-hissə, yəni normal ümumi qiymətdən biraz fərqli olacaq. 6 sot yarım bütövlükdə satılarsa 1 sotu 11 min manatdan olacaq. Hissə-hissə isə ən azı 12 min manatla satışda olacaq. Torpağın iki tərəfdən çıxışı var, dəyərli izləyicilərimiz. Bir gördüyünüz bu hissədən, yəni sahibi evinin yanından çıxış xətti verir, biri isə digəri isə məhz bu hissədən. Bir neçə ev, yəni rahatlıqla tikmək mümkündür. Yaşıllığına, bağ bağçasına ki söz ola bilməz. Bir daha qeyd edirəm, qanuni kupçalı xüsusi mülkiyyət fərdi yaşayış sahəsinin kupçasıdır. 6 sot yarım torpaqdır. Ümumilikdə 1 sotu 11 min manatdan inşallah satışda olacaq. Real alana ev sahibi, torpaq sahibi tərəfindən tam normal endirim güzəşt olunacaq. Hər kim alsa inşallah ki xeyirli olsun. Dörd bir tərəfdən hasara alınıb, xeyirlisi ilə tezliklə satılar.